Of, bağla, bağla görək buranı. Ay da, avtobusuna orada düşdüm. Oradan buraya nə qədər kilometr deyə. Hadi Şorazın ayaqları qırıldı. Gərək özümə təzə ayaq alım. Bu maşını da düzəltdirmək lazım deyə. Düzəltdirmək deyəndə mən gərək enerji alım da. Evdəki bir generatordan qoşum. Bu enerji çıxsın. Enerji qurtarıbdı. Gərək mən bunu enerji alım. Nəysə gedim. Gedim oturum burada. Aç qapını görək kilitli. Ah, bağla. Deyən görək burada nəsə işıqları yandıraq bir dənə. Yandır görək bunu. Yeməyə görək nə var. Bəlkə çöldə yeməyəyim. Saat neçədir ki, bir dəqiqə saata baxaq. Saat elə. Gedim biraz yatım. Sonra gəlib yeməyimi yeyərəm. Gecədən səhərə qədər ancaq işləmişəm. Uzan görüm burada. Uzan. Oh. Bıçağı içək. Oh. Yuxumu da aldım qəşəng. O zor nə danışır? Evlərin qiyməti bahalaşacaq. Evlərin qiyməti bahalaşacaq. Ev. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Söndür buranı. Mənim ağlıma yaxşı bir fikir gəldi. Bir dəqiqə, söndür buranı. Deyəm, bir dəqiqə. Evlərin qiyməti bahalaşacaqsa. Oh! Bir dəqiqə. Mənim nə qədər pulum var idi. Deyəsən, bir dəqiqə banka hesabıma baxım. 121 min. Mən yeni bir ev ala bilərəm və həmin o evi də baha qiymətə sata bilərəm. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Ev axtarmalıyam, ev axtarmalıyam. Kompüterə gəl, kompüterə gəl. Otur burada, otur burada. Bir dəqiqə. Gəl, gəl, gəl bura. Buradan bax. Qayır. Ha, bir burada. Deyən, satanlar var görəsən. Bir də satılır. 90 minə falan burada ev falan satılır. 130 minə. Bu nə evdir ki belə? Bu ev, yox ha, bu. Mən baha almalıyam ki, baha qiymətə sata bilmi? Ay, bu Zaur, bu Zaur. Ay, mən həmişə Zaura baxacağam. Xəbərə bax bir dənə. Evlərin qiyməti bahalaşacaq xəbəri. Ən qəşəng xəbər deyə. Bu nədir belə? Deyən görüm, başqa nəsə yox. Bu nədir? Bu evə gedə bilirəm. Aa, deyən. Aa, bir dəqiqə, bu mənim şey, mənim qohumumun evi idi. Bunu mənə satmışdı ucuza. Bir dəqiqə, mən bunu satım. Onayla satışa qoydum. Kim alar, alar. İndi zəngdən falan gəlsə baxarıq da. Oyda bir dəqiqə, indi mən ev alım, ev almalıyam, ev almalıyam. Onu da baha qiymətə satmalıyam. 130 minə ev alsam 300 minə sata bilərəm. Oh! Bir dəqiqə, bu nətər evdir bu? Bu belə də yaxşı evdir. Amma bir dəqiqə, bu bəs, bu yox, bu yox, bu yox. Bu yaxşı ola bilər bir dəqiqə. Hayda, Şoraz milyoner olacaq. Şorazın nə qədər pul olacaq ya. Yəni 400 minə, 500 minə. Məncə bu ev alaq. 130 minə, amma bu da bahalıdır 130. 130 min gör nə qədərdir. Bu nə tərdir? Balaca bir dənə ev kimidir. Məncə balacadan başlaya bilərəm. Hər iki dənə ev ala bilərəm. Gəlin, məncə bu evi alıram mən. Çünki məncə buradan nəsə xeyir qazana bilərəm. Bir dəqiqə, bir dəqiqə. Gəldim evimə. Buranı hələ ki, baxım görüm, nəsə düzəldə bilirəm? Yox, yox. Oyda, ev nə gündə də. Buranı aç görək. Ha, burada hamam tualet. Oyda, burada araq içərlər ha. Bax dədəm. Kola butulqasını tullayıblar. Deyən görüm. Mən onu da alıram bu ev. Yaxşıdır. Mən bu evi alıram. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Gəl görək bura. Burada, aha, onlar... Aha, aldım. Vallahi billahi aldım. Bura məndir ki. Bir dəqiqə, bir dəqiqə. Sahibinlə qoy mən danışım. Fisyon, bez problem. Da bu ev mənimdir. Üje, öz evim kimi elə qulluq eləyəcəm ki, bu evə. Allah deyən, aydan iylənibdir ya. Cən iyindən Allah haqqı. Nəysə, sat bunları. Götürür bunu, sat. Bax, bu bir. Sataq, sataq. Bunları çıxardacam çölə. Aparacam ikinci əlciyə. Bunları satacam ona, buradan da pul gələr də. Aparım, qoyuram çölə. Bir dəqiqə, hə, bunu satamıram, bir dəqiqə. Bunu sat, sonra bunu sat. Divarların zaten hamısını düzəltməliyəm. Bunu sat da, bunu sat. Divarların zaten hamısını düzəltməliyəm. Birinci ki, bunları sataq. Uydu, bir dəqiqə. Bir dəqiqə. Bəlkə bu necə günə mən evimə getməliyəm. Bir dəqiqə. Qapıdan çıx, qapıdan çıx. Buranı bağla. Bir dəqiqə. Mən Zaura baxım, görüm bura neçə günə yəni qalxır, eləyir. Bir dəqiqə aç görək, aç, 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 aç. Televizor aç. Orada televizor olmadı uzun 5 kilometr yol getmişəm. Deyər görüm nə danışır, nə danışır. Eşitmədim, eşitmədim. Aha, nə deyir, nə deyir? Hə, o deyir ki, təxmini yetkili deyir insanlar, təxmini deyir ki, bir həftə, iki həftə, o, bir həftə, iki həftə. Bunu evi bir həftə, iki həftəyə düzəldə bilərəm görəsən. Nə bilim, hə, bunu da düzəltmək lazım. Mən bunu sürəmirəm, boş-boşuna almışam, qoymuşam bura. Nəysə, avtobus görüm keçir, 39 keçsəydim, gedərdim. Ay da, adam da 1 saat 39 gözləyər ha. Avtobuslar çox gec işləyir ha. Tısbağadılar elə bilə. Nəysə, buranı mən düzəltməliyim. Bir həftəyə, yəni mən buranı hazır eləməliyəm də. Ola bilər 5 günə, 6 günə, yəni nə qədər tezsə o qədər. Sonra sataram qəşəng 40 mindən bir 100 min falan qazanam. 140 minə sataram. Bəlkə öz evimdə satım. Al, yox, harda qalacam? Bir də Tesla'nın içində qəşəng. Tesla'nın içində qalaram. Super. Ay, şoraz. Dizayn eləklə başqa şeydir də. Bir dəqiqə, indi mən yerləri falan süpürüm birinci. O nə gündə də buranı saxlamayıblar, yeyibdilər buranı ya. Bura nə də belə? Uy da, nə qədər kür var aboylarda. Aboyları dəyişərəm. Aboylar çox lüks bir dənə aboy qoyaram super vəziyyətdə. Bir dəqiqə götür bunu. Bunu da sonra nə qaldı? Hardasa divarda falan nəsə. Heç bir şey. Aha, buranın bir dənə zibillərini falan götürüb. Burada yerdə bir dənə zibil var. Ah, bura qurtardı. Bəs bura? Buranın təmizliyi. Aha, bir də burada. Bunu təmizlə. Sonra başqa hara var? Küncləri, dibləri çox baxın. Ola bilər oralarda, ola bəlkə burada var. Aa, bir dəqiqə, buralarda falan ola bilər. Aa, harada da bu? Gördüyüm şu tam tamamlamalıyam ki, hər şeyi yerli yerində eləyim də bir dəqiqə. Aha, altı macun bir dəqiqə. Bunu qoy bura. Götür bunu, götür bunu. O, yox, yox, qəşəng, qəşəng. Bir dəqiqə, mən buranı vurmağa başlayayım üstünü. Qəşəng. Aha, buranı vurdıq bir dəqiqə. Birini də götür, birini də götür. Gördüyüm işi tam görməliyəm ki, eləməliyəm ki, sonradan sonra yəni nəysə mebellər falan gəldən tozlu qalmasın, devinci. Bunu da götür, bunu da. Oh, qəşəng, bir dəqiqə, başqa var görəsən. Hardasa qırıq, cırıq, harasa var. Burada var, burada yox, burada yoxdur. Bir dəqiqə, bir dəqiqə. Başqa hara var, hara var başqa? Yox, başqa heç, başqa heç. Nəysə, mən bu macunu qoyum o tərəfə, lazım olacaq mənə. Lazım ola bilərdi. Aparam ya da ki, köhnə o birisi evimə. Bir dəqiqə, qoyum bu kənardan, aha. Şimdi, indi mən mebellərə baxmayım. Mebelləri zakaz eləyim, gedim özüm alım mebelləri. Razılaşım, sonra baxaq da görüm nətər gətirirəm bura. Ha, bir dəqiqə. Mən şu zakaz eləməyə başlayım. Bunu gətirim, qoyum bura bir dənə qəşəng televizor. Götür bunu, nə oxurdu, bir dəqiqə. Biraz, bir dəqiqə, qoy bura biraz. Yox, yox, biraz belə. Bir dəqiqə, çevir, döndər, itələ, itələ. Bir dəqiqə. Biraz bu tərəf itələyəcəm, biraz bu tərəfə. Aha, aha, aha. Tam, aha. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Otursun, otursun. Hə, belə super, belə superdir. Vəsəm, itələdik. Sonra mən buradan nə zakaz eləyəcəm? Televizor. Televizoru, bahalı televizor yoxsa ehtiyac yox deyə məncə bahalı televizora. Bu 1000 manatlıq televizor mənim işimi görər. Ağ rəngi hətta. Ağ rəngi daha gözəldir. Mənim də evimə uyumlu olur. Yanlarına 2 dənə hoparlör qoyaram. Belə səsi uzaldan, səsi uzaldan qoyaram. Amma bir də burada var. Bir dəqiqə, bir dəqiqə 1300-ə uydu. Nə baha da qiymətlər. Hər şey qalxıb deyə mən əvvəllər dizayner işləyirdim. Yəni belə şeylər eləmirdim. Gəlirdim, dizayn eləyirdim. Daha çox fəhləlik, fəhləlik deməyək. İndi aboy vur falan, onların heç birini eləmirdim. Bu əməli başlı hər şey qalxıb deyə. Vay dədəm vaya, deyən görək. İndi mən burada nə eləyəcəm? Başqa nə ala bilərəm? Kamera, hə, vəsəm. Bir dənə kamera ala bilərik, neçəyə? Güvənlik, bunlar nədir? Bir dəqiqə, bundan ataq qoyaq bura. Bura qoya bilirik, yoxsa söylə. Bunu ancaq ora qoya bilərik, padezə qoya bilərik. O da ki, ehtiyac yoxdur. Niyə ehtiyac yoxdur? Səbəbi də ki, oğurlaya bilərlər. Kameranın özünü oğurlaya bilərlər. Nəysə, mən aboyları gedib vurmağa başlayım. Aboylar, qəşəng bir dənə aboy seçək. Onu vuraq daha sonra, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, nə seçə bilərəm? Bir dənə qəşəng bir aboy. İnsanların sevəcəyi, özümün sevəcəyi yox, insanların sevəcəyi bir aboy olmalıdır ki, evi satanda da razılaşsınlar. Yəni ki, qərara gəlsin ki, bu evə alaq da, daha xoşlarını getsin. Məsələn, bu necə olar? Bunu bir dənə bura yapışdıraq. Oo, bu divarı belə, bax bu divarı belə, bura qalsın. Mən iki divarı belə, iki divara eyni, iki divara ayrı. Bunun o birisi rəngini vuracam o birisi divara. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Aha, bunun bu rəngləri də var. Qəşəng, bir dəqiqə. Bunu, ha, bunu da bura vuraq. Uyğulayaq bura. Of, of, of. Evə gəl, evə gəl. Məncə super oldu. Bu iki rəng uyumlu oldu. Elə bir milyonerlərin evləri kimi. Ha, indi bura qaldı. Buranı da, buranı da. Nə eləyək? Buranı başqa bir aboy eləyək. Daha desenli olması daha çox elə bil uyğun olar. Bura necə olar? Ah, yox, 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 yox. Dəqiq, bu aboyu mən sökməliyəm təzədən. Aa, bir də bunu. Uf, bu qəşəngdir, bu qəşəngdir. Super, vallahi billahi. Ya da ki, qırmızı ilə mavi daha çox xoş gələr, hə? İnsanlara məncə də. Məncə də, məncə də. Qırmızı ilə mavi. Bu formada məncə ev daha gözəl görünər. Of, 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 super oldu, super oldu. Hələ mən oranı da eləməliyəm, bir dəqiqə. Başqa. Mən indi buradan nə alacağam? Məncə başqa heç bir şey almağıma ehtiyac yoxdur deyə düşünürəm. Mən şu mebelləri qoymağa davam eləyəcəm. Başqa buradan nə qoya bilərəm? Bir dənə masa qoyaq. Yəni istifadə olunmalıq bir masa. Yəni oturaq, kef eləyək bu formada. Aa, birinci divanı qoyaq. Bir dəqiqə, divan, birinci divan qoymalıyıq ki, hər şey. Aha, bir də divanlar burada. Hansı divanı seçə bilərik? Bir dəqiqə. Ən qəşəng rəng çeşidləri də olmalıdır ki, yəni daha yaxşı olsun. Kiçik divanlar məncə bəs olar, çox da yeşə olmasın. 2-nin 3-ə. 1-in 2, 2-nin 3-ə. Bu necədir? Oh, oh, oh. Çox yeşə oldu. Bəs bu? Bu da çox yeşə oldu. Mənə balaca divan lazımdır ki, mən orada otura bilim. Məsələn, bu. Ah, çox qəşəng şəkildə. Aha, aha, bax bu qəşəngdir, bu qəşəngdir. Stəkanı da bura qoydum. Vəssalam, stəkanı da qoydum. Buranı çox qəşəng elədim məncə. Altda kitablar, istədiyim kitabı oxuya bilərəm. Nə bilim, orada havanı havalandırmaq üçün mənim şorazım başı qaçıbdır. İşıqsızlıqdan başım qaçıb deyə havanı havalandırmaq üçün bura bir dənə kaktus qoymuşam. Yəni oksigen verməsi üçün də. Mən yaxşı olardı ki, buralar işıqları yavaş-yavaş qoymağa başlayım. Bir dəqiqə. İşıqlar hardadır? İşıqlar. Aha, bir də burada. İndi sallanan tavanı məsələn bundan bunu məncə qoyaq bura. Bax bu formada. Məncə qəşəng olar ya da tən ortaya. Necə olar ya da yox. Bura məncə yaxşıdır. Bunun nə rəngləri var? Bunun məncə qara rəngi. Qara rəngi daha yaxşı uyumlu olar. Bir dənə baxaq. Aç görək. Of, super. İndi burada bir dənə işıq qoysaq məncə bəs olar. Bu necədir bu? Bunu bura. Yox, ora yox. Daha başqa birini seçim. Aa, bir də bu. Projektor kimi. Yaxşı olar. Sonra bir də ayrılarına da baxım. Hə, bunlar hamam üçündür, hamamlar üçündür. Hə, bu da hamam üçündür. Bu ola bilər. Məsələn, bunu qoya bilərəm. Bir ortadan məncə daha yaxşı işıqlana bilər. Aha. Ev, bura mən vurmamışam. Buranın aboyu qalıb. Bir dəqiqə. Mən burada aboyum olmalı idi. Burada mən aboyumu götürürüm. Hara qoymuşdum mən onu? Ora qoymuşdum, hara qoymuşdum? Deyən görüm bəlkə buradadır. Hə, kənarda gizlənmiş. Buna bax. Götür bunu bir dəqiqə. Qoy bura. Yaxdım bütün buralara. Bütün atdım, tökdüm buralara. Təzədən tulla bura, təzədən tulla bura. Nəsə qalsın orada, qalsın orada. Ay, vurdum bura. Qardaşım, bunu istəmirəm, bunu istəmirəm, bunu istəmirəm, bunu istəmirəm. Nəysə ya, bütün nəysə ya, bura qalsın. Heç bir şey olmaz. Sonra bir dənə ora lazımdır. Elə bil ora biraz elə bir qaranlıq qaldı. Biraz da bir cıqqan elə bir qaranlıq qala bilər. Bunu çevirim formada. Qarası var bunun. O. Qara məncə daha yaxşıdır. Şöm, attım bunu bura. Bu da buradan işıqlandırsın, amma orada bir lazım. Hər küncə ondan qoyacağam. Bax, bundan hər küncə qoyacağam. Sən də dəqiq, qoy bura keçim. Buradan daha yaxşı quraşdırmaq olar. Bir dəqiqə. Bu formada, şöm, bura. Bunu bura. Sonra gətir bunu. Hər küncə bir dənə. O birisi tərəfə ehtiyac yoxdur. Çünki orada işığımız artıq var. Bir dənə də bunu ortaya, hə? Şöm, bunu biraz çəkə bilərəm o tərəfə. Bir də bura. Şöm, bu burada yansın. Oraya ehtiyac yoxdur. Oranın işığı var. Bunu yandır, bunu yandır. Hamısını yandıraq görək. Ev işıqlanırmı ya yox? Dəqiqə, yandırım görüm onu oradan. Uyda. Mən bunlar hələ tokları qoşmalıyam, Dəqiqə. Bunu da yandıraq. Hamısı yanlıdır. Şöm, super. İndi mən şey almalıyam. Bir dəqiqə yandırıb söndürün. Açar almalıyam. Açar deyəndə, hə, bir də bundan. Bundan birini qoyun bura, həfşim. Da bununla mən yandırıb söndürə biləcəm. Bunu da qoyaq bura, bax bura. Bunu da qoyaq bura, bu da buranın üçün yandırıb söndürər. 2 dənə qoydum, hə, 2 dənə qoymuşum. Sonra nə eləmək? Bunu biraz elə bir yuxarı qoyaq. Çünki bu buradan, bir dəqiqə, hərəkət elətdir bunu. Bunun şeylərini sökək. Aha, qoyaq bura, vəssalam. Sonra nə qoymalıyam? Yataq falan qoya bilərəm bura. Baxaq da görüm buraları nə edirəm. Sifarişlərimi yavaş-yavaş verməyə çalışım. Çox qəşəng oldu. Yatağıma bax, oydu, nə qəşəngdir. Bir dəqiqə, oh, yumuşaq çıxdı. Bir dəqiqə, burada da qəşəng tumbuçka var. Bura istədiyim telefon falan qoyaram, yataram. Bura bir dənə sudan falan qoyacağam. Burada stolum var. Ev biraz balaca olduğu üçün Şoraz müəllim fikirləşdi ki, yəni mənim ağlım əlbəttə superdir. Nə bilim, dedim, bura belə şeylərdən falan qoyum. Nəysə də. Sonra mən başqa nə zakaz eləyə bilərəm? Bir həftə demək olar keçir. 2 gündür mən burada işləyirəm yatmadan. Yəni burada bura başımı atıram, yatıram. Toz, duman içində. Buranı qəşəng süpürgələyərəm, təmizləyərəm, eləyərəm. 2 gün deyəsən, 2 gün. Hə, 2 gün deyəsən ki, keçdi. Mənim qaldı ki 5-6 günüm. Mən evi hazırlayıb satmalıyam. Mən başqa nə qoya bilərəm? Buranı fikirləşirəm. Qəşəng bir minimal formada bax bu bura. Bax bu hissədə mən biraz dizaynim belə yaxşıdır. Soyuducu, nə bilim lazım olan falan filan da indi mətbəxdə nə olursa da onlardan. Bax, məsələn, bundan qoya bilərəm. Məs bunlar lazım olanlardandır indi. Abi bir də bu daha yaxşıdır. Bura hər tərəflidir də, bir dəqiqə. Bunun başqa forması var, başqa forması. Deyən görək yuyulma yeri falan. Bir dəqiqə, baxaq görək başqa forması var, forması. Hə, bax bu var. Bunu, bunun hansı rəngini, üstünün bax belə olanını. Bu formada məncə daha yaxşı olur. O, yaşılı var bunun. Amma yaşılı pisdir. Qırmızısı da var, qəşəng. Qırmızı qalsın, bu da ağ olsun. Bunu da dəyişdirək, bir dənə başqa bir rəng qoymağa çalışaq. Bax bu, yox bu pis oldu, bu pis oldu. Belə də yaxşıdır. Dizayn, baba, bu dizayn budur. Hər ikisindən də uyumlu, dəst bu formada. Bir dənə soyuducu lazımdır, çox da böyük olmayan. Oh, böyük olmayan dedim, bu nə idi? Soyuducunu başqa bir yerə qoya bilərəm. Məsələn, bura, amma yox, soyuducu mütləq deyil, soyuducu mütləq lazımdır. Bunu qoya bilərəm, bax, elə buradan. Bunu buradan qoya bilərəm. Burada bir də boş yer qaldı. Elə burada təmin bunlardan qoya bilərəm. Lazım olar da. Yəqin, bir dəqiqə. Hə, bir də bu. Oturdu. Vallahi billahi oturdu. Bura boş qaldı. Bura nə qoyacaq? Burada bundan qoyaq. Bir dəqiqə, hardadır bu? Hə, bu yerləşir, sığışır bura. Ha, polnu, qəşəng, sığışdı. Sığışdı. Bunun, bir dəqiqə. Bu forması var. Uyumlu olan, qəşəng. Bir dənə də bu yerləşər bura. Yox, bundan yox, bundan. Bu yerləşər, yox, yerləşməz bu. Nəysə, belə yaxşıdır məncə bu formada. Qəşəngdir məncə. Bunun biraz qabağa çəksək daha yaxşı olardı. Bir damcı elə bu forma. Oh, qalsın belə. Üstə nəsə qoyaq, üstə. Üst məncə, üstə qoysaq məncə alınmaz. Bir dəqiqə. Üst, bir də bura. Üstə belə qoysaq alınar ki, bəyəm. Pis alınar axı. Bir dəqiqə, hə, belə. Belə, nə bilim, bunu görək çox su qoy, orada əlim çatmaz. Yox, üstə qoyma, üst lazım deyil. Bir dənəsini qoya bilərik, o da ki, məsələn, bundan. Bundan bir dənə üstə ata bilərik belə, 2 dənə. Yox, bunun döngəli olanından alaq da, bundan. Dənəsi elə üstə də qoyaq, lazım olar mənə. Mən buranı da hazırlayayım bir dənə. Bir də su içim. Oh, tulla bura. Oyda, yoruldum. Bayaqdan hər şey daşıyıram. Gərək özümü usta tutardım. Usta tutardım, ondan eləyərdim. Evi axır ki, qutardım. Buranı satacağım. Bəlkə saxlayım. Çox əziyyət çəkdim mən burayı. Deyən görmə, bunun şeylərini söyüb. Bura çox yaxın oldu. Açamıram qapıları. Deyən, aha, açılır buralar. Yandır, görək, yandır, görək. Yanır, açılır. Fişon, polnu. Hər şeyi qoydum. Mən 2 gündür buradayam. Demək olar ki, 3-cü gündür də. Saat düzgün neçədir? Gecdir saat. Tavadır falan, hamısını bura. Bunları yumaq da lazım deyə. Bax, dədəm vaya. Nəysə, yuyaram. Qoy bir dam suya axıdım. Qoy üstlərinə dolsunlar. Ya da, yox, yox. Lazım deyil. Afrikada uşaqlar var. Onlar tapanmırlar suyu. Nəysə, mən yatağım falan qoydum. Ora nə istəsəm qoyaram. Burada, nə bilim, oturacaq yerim, televizorum. Sonra kompüter falan, masa falan, hamısı burada. Bir dənə bura qaldı. Bir dənə buranı da həll eləsəm yaxşı olardı. Amma çox yoruldum. Biraz burada yatım. Sonra gedərəm öz evimə. Oradan da bir iki dəm yeməkdən, paltardan, pultardan gətirəm. Nə var, nə yoxdur, elə bir şey. Paltar zat gətirəm da burada qalmağa başlayaram. Qalmağa başlayaram deyəndə ki, nə vaxt satsam, ona qədər burada qalaram. Sonra davamla baxarıq da. Neysə, yatmaya biraz yuxum gəldi.